Türkiyənin süperstarı Ajda Pekkan illərdir sata bilmədiyi villasının qiymətini koronavirus pandemiyası səbəbindən qaldırıb. Qalan 100.com saytı xəbər verir ki, Bahçıköy'deki dəbdəbəli malikanəsini 10 milyon manata satmaq istəyən Ajda Pekkan bu istəyindən vazgeçib. Sənətçi COVID-19 pandemiyası ilə bağlı karantin rejimi günlərində mülkünün dəyərini daha 1.5 milyon manat artırıb və hazırda malikanəyə sahib çıxmaq üçün 11.5 milyon manat ödəmək lazımdır.